Dünyaca məşhur markaların loqoları hansı məna daşıyır bilirdinizmi? Gəlin birlikdə öyrənək. Premium sinif avtomobil istehsalçısı Alfa Romeo'nun emblemi İtalyanın Milan şəhəri ilə ölkənin köklü ailəsi Visconti'nin adı ilə bağlıdır. Logodakı qırmızı xaç əsil nəcabəti ağ sahə, xalqı və kəndliləri simvoliz edir. Başında tac olan ilan isə Visconti ailəsinin gerbindən götürülüb. Jeffrey Bezos online alış-veriş şirkətinin adının əlifba sırasında öndə gəlməsi üçün A hərfi ilə başlayan söz qoymağa qərar verib. Lüğətdə söz axtardığı zaman dünyanın ən böyük ikinci çayı olan Amazonun adını görüb və şirkətini məhz belə adlandırıb. Bezos bununla da təsisatının da bir gün o qədər böyük olmasını arzulayıb. Şirkətin emblemindəki 4 halqa avtomobil birliyi üçün bir araya gəlib ittifak yaradan 4 firmanı simvoliz edir. Audi adı firmanın sabiq idarə edicilərindən olan mühəndis August Horch tərəfindən verilib. BMW-nin emblemindəki mavi və ağ rənglər Almaniyanın Bavariya əyalətindən gəlir. BMW loqosunda istehsala uyğun olaraq təkər içində fırlanan pərvanə fiqurunu əks etdirib. Firmanın qurucusu və sahibi Walter Chrysler'in arzusu ilə 1998-ci ildən sonra istehsal edilən Chrysler modellərinə 1920-ci illərdəki keçmiş emblem qoyulmağa başlayıb. Emblemdəki dairələr təkəri, qanatlar isə sürəti simvoliz edir. İtalyan kommunasının 1923-cü ildə firma qurucusu Enzo Ferrari'ye hədiyə etdiyi at figuru sonradan Ferrari'nin embleminə çevrilib. Logodakı əsas rənglər sarı və qırmızı firma sahibinin yaşadığı Modena şəhərini və yarışı olan sevgini simvoliz edir. Bu şirkət adını təsisçi Henry Ford'dan alıb. Mavi rəng üzərində bəzəkli hərflərlə yazılan Ford keçmişi xatırladır. Google-un emblemini hazırlayan Ruth Kedar illər əvvəl verdiyi açıqlamalardan birində ilk Google loqosunun çox rəngli olduğunu, rənglərdən imtina etmədən sadələşdirmə apardığını bildirib. Kedar son olaraq Google adındakı L hərfindən başqa bütün hərflərə təbiətdəki əsas rəngləri verib. L hərfini isə ara rəng olan yaşılla rəngləyib. Bu da Google qaydaları təqib etməz mənasına gəlir. Nike Caroline Davidson'un 1971-ci ildə Portland Universitetində qrafik dizaynerliyi ixtisası üzrə təhsil aldığı dövr dərsiyə gətirdiyi dizayndır. Bu loqonu Davidson tələbəli illərində cəmi $35 hazırlayıb. Mobil telefon istehsalçısı adını Finlandiyanın Nokia şəhərindən götürüb. Yaponiyanın ən böyük avtomobil istehsalçılarından olan Nissan'ın adı iki sözün ilk hecasıdır, Nihon və Sankyo. Nihon Yaponiyanın doğma dildəki adı, Sankyo isə sənaye deməkdir. Nissan, yəni Yapon sənayesi. Markanın emblemi, dairə içinə yazılan ad, Nissan'ın qlobal səviyyədəki gücünü və dünya üzrə geniş yayılmasını ifadə edir. Daimler Chrysler'lə ortaq şəkildə avtomobil hazırlayan Carl Benz ad tapmayınca maşına tək qızı olan Mercedes'in adını verir. Emblemdəki üç gürşəli ulduz Mercedes'in yerdə, suda və havadakı gücünü ifadə edir. Üç paxlavanın birləşməsini xatırladan Mitsubishi emblemi məsuliyyət, centlmenlik və cəmiyyətlər arası uyğunluğu simvoliz edir. Emblem firmanı quran iki Yapon ailəsi tərəfindən hazırlanıb. Adam Opel'in yarattığı firma əvvəllər yalnız tikiş maşını istehsal edib. 1899-cu ildən isə avtomobil istehsalına başlanılıb. Opel'in emblemindəki dairə təhlükəsizliyi, şimşək isə sürəti ifadə edir. Sony'nin adı latınca səs, sonus və ingiliscə övlad, Sony kəlmələrinin birləşməsindən yaranıb. Subaru şirkəti 6 Yapon maşın istehsalçısının birləşməsi nəticəsində yaradılıb. Oval içindəki 6 ulduz məhz elə həmin 6 firmanı simvolizə edir. Suzuki'nin emblemi İncəsənət Akademiyasının 300 tələbəsinin iştirakı ilə keçirilən dizayn yarışmasını dərsiyə gətirilib. Şirkət sözçüləri uzlaşdırıcı hesab etdikləri böyük S hərfini yüzlərlə loqo arasından seçiblər. Emblem 1961-ci ildən bəri istifadə olunur. Yaponiya şirkətinin yaradıcısı Kiichiro Toyoda 1937-ci ildə üçlü ellips kombinasiyası ilə güclü markasının loqosunu ərsiyə gətirib. Ellipslər avtomobillə müştəri arasında isti münasibəti, komanda ruhunu və yeniliyi təmsil edir.